Hazırda Marmaris'in yangın baş veren meşelik ərazisindeyik. Bir neçə dəqiqə bundan öncə söndürülən alov ocaqları yenidən fəallaşdı. Və helikopterlər səmadan çalışır. Burada aktiv olan yangın ocaqlarını tam söndürməyə çalışırlar və geri qalan mənzərə bax burada. Dedim ki, bu ərazidə Azərbaycandan gələn Fövqəladə Hallar Nazirliyinin xüsusi heyəti də çalışır. Az öncə onlarla rastlaşdı və onlar işinin başındaydı. Burada baş verən yangının demək olar ki, əksər hissəsində məhz onlar fəaliyyətdədirlər. Meşə ərazilərində yangının tam söndürülməməsinin səbəbi bax bu cür yanan ocaqlardır ki, həmin bu ocaqların da havadan müdaxilə ilə söndürmək çox çətin olur. Ona görə də birbaşa yaxınlıqdan müdaxilə etməsi gərəkir və küləyin olması bu cür yangın ocaqlarını yenidən aktiv vəziyyətə gətirir. Və hazırda helikopter dediyim kimi öz işini davam etdirir. Əsər külək bu hissədə də növbəti bir yanğın ocağı əmələ gətirmiş oldu. Bu hissə tamamilə yanıb, kül olub, lakin buna baxmayaraq ərazi hələ də təhlükəli nöqtələrdən biri hesab edilir.